Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bir müddətdir Naxçıvan Muxtar Respublikasında yoxlamalar aparılır. Yoxlamaları Bakıdan gedən şəxslər həyata keçirir və Muxtar Respublikadan heç kim bu yoxlanışda iştirak etmir. Həmçinin Dövlət Təhlükəsizliyi Xidməti Muxtar Respublikanın Gömrük Komitəsində yoxlamalar apardığı və bir sıra şəxslərin həbs olunmağı gündəm mövzularından biridir. İddialara görə Gömrük Komitəsinin bəzi əməkdaşlarının kabinetlərində yoxlamalar aparılıb və onlar istintaqa cəlb edilərək dindirilib. İddialar arasında Naxçıvanın idarə edilməsində Bakının rolunun artırılması məsələsi də var. Belə ki, Naxçıvan Muxtar Respublikası nazirlikləri birbaşa Bakıda olan nazirliklərə baş idarələr formasında tabi ola bilər. Bunlara Muxtar Respublikada yerləşən rayonların icra hakimiyyətləri də daxildir. Bununla əlavə, Muxtar Respublikanın Nazirlər Kabinetinin ləğvi də gündəm mövzusudur. 2023-cü ilin dövlət büdcəsindən Naxçıvana ayrılan dotasiya 31,1 milyon manat azaldılacaq. Bunu Milli Məclisin iclasında Maliyyə Naziri Samir Şərifov deyib. O, qeyd edib ki, bu Azərbaycan DTX strukturunda edilən dəyişikliklərə görə edilib. Naxçıvanda yeni yaradılan baş idarə dövlət büdcəsinin mərkəzi xərclərindən maliyyələşəcək. 31,1 milyon manat azaldılan vəsait isə bəzi xərclərə yönləndiriləcək. Belə ki, yeni səfirliklərin açılması və onların fəaliyyətinin təmin edilməsi, beynəlxalq fəaliyyətdə Azərbaycan maraqlarının müdafiə edilməsi üçün hüquq məsləhətçilərinin cəlb edilməsi, səfirliklərin təhlükəsizliyinin qorunmasının artırılması. Nazir əlavə edib ki, yerdə qalan vəsaitin 4,1 milyon manatı Milli Məclisin xərclərinə, 11,1 milyon manatı müdafiə və milli təhlükəsizlik xərcləri bölməsinin köməkçi bölmələrinə yönləndiriləcək. Naxçıvan Muxtar Respublikası Dövlət Gömrük Komitəsinin gömrük tariflərinin tənzimlənməsi və ödənişlər şöbəsinin rəisi Mənsur Əskərov Səbail rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs olunub. O, qabaqcadan əlbir olan bir qrup şəxs halında 132 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham olunur. Mənsur Əskərov Dövlət Təhlükəsizliyi Xidməti müstəntiqinin vəsadəti əsasında həbs olunub. Onun əlbir olduğu digər şəxslər barəsində isə məlumat verilmir. Məlumata görə Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvandakı yoxlamalar zamanı Gömrük Komitəsində xüsusilə küllü miqdarda mənimsəmənin üstünü açıb. İttihama əsasən, komitənin vəzifəli şəxsləri dövlət gömrük rüsumlarının rəsmiləşdirildiyi ümumi elektron sistemdən əlavə, rəsmiləşdirilmədən idxal olunan mallara görə qeyri-rəsmi ikinci yığım sistemi yaradıblar. Bu həftənin əvvəlindən etibarən Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikası Gömrük Komitəsində əməliyyat keçirdiyi haqda məlumat verilib. Əməliyyat nəticəsində 10 nəfərə yaxın şəxsin saxlanıldığı bildirilir. İddialara görə saxlanılanların arasında Naxçıvan Gömrük Komitəsinin sədri Səhəd Həbibbəyli və onun müavini Səbuhi Novruzov da var. Səbuhi Novruzov Azərbaycan Ali Məclis sədri Vasif Talıbovun yeznəsi, Səhəd Həbibbəyli isə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəylinin oğludur. Onlara qarşı qaçaqmalçılıq, rüşvət və digər ittihamların irəli sürüldüyü bildirilir. Naxçıvanla İran arasında quru sərhəd bir neçə gündür ki açılıb. Artıq istənilən Naxçıvan sakini heç bir məhdudiyyət olmadan Culfa gömrüyündən İrana gedib gələ bilir. Gündəlik Naxçıvana istinadla xəbər veririk ki, bu haqda yerli sakinlər məlumat verib. Culfa rayon sakini Qasım Nağiyev bildirib ki, sərhədlərin açılmağını eşidəndə öncə inanmayıb və yoxlamaq qərarına gəlib. Dəqiqləşdirmək üçün dünən İran culfasına gedib qayıtdım. Özümlə bəzi zəruri ərzaq məhsulları da alıb gətirdim. Sərhədin açılması çox yaxşı oldu. Xüsusilə xəstələr gedib normal müalicə ala biləcəklər deyə o bildirib. Naxçıvan şəhər sakini Kazım Cəfərov isə rahat şəkildə Culfa gömrük məntəqəsindən keçərək İrana gedib geri qayıtdığını vurğulayıb. İrana gedənlərin sayı çox idi. Onlar ora alış-veriş və müalicə üçün gedirlər. Mən də öz işimi görüb qayıtdım. Manaton kursu ilə orada ərzaq və sənaye mallarının bizə nisbətən qiyməti ucuzdur, deyə vətəndaş bildirib. İrana gediş-gəlişin bərpa olunduğu Culfa gömrük məntəqəsindən də təsdiqlənib. Naxçıvanda uşaq bağçasında işləyən müəllimlərin aylıq maaşından 40-80 manat pul tutulur. Bu haqda bir qrup müəllim məlumat verib. Onlar deyir ki, buna səbəb kimi onların ixtisasca bağça müəllimi olmamaları göstərilir. Naxçıvanda bağçaların birində müəllim işləyən Babayeva qeyd edir ki, qoyulan şərt
maaşların kəsilməsi üçün bəhanədir. İxtisasca filologam, 8 ilə yaxındır bağça müəlliməsi işləyirəm. Hamı kimi mənim də maaşımdan kəsdilər. Deyirlər ki, ixtisasca bağça müəllimi olmalsan. Bəs indiyə kimi niyə demirdilər? Bilmirlər ki, hansı bəhanəyə pul yığsınlar. Eşitdiyimizə görə Bakıdan gələn yoxlamaya verdikləri pulu bizdən çıxarırlar. Bu ay 50 manat az pul aldım. Mənim bu işdə kifayət qədər təcrübəm var. Özüm də pedaqoji təhsil almışam. Deyirlər ki, xoşun gəlmirsə işləmə. İşləməyib bəs nə edim? Digər şikayətçi Qəmər Seyidov isə oktyabr ayında onun maaşından 60 manat tutulduğunu bildirib. Pedaqoji universitet bitirmişəm. 15 ildir bağçada işləyirəm. Artıq 55 yaşım var. Deyirlər ki, ixtisasın bağça müəllimliyi deyil. Bəs pedaqoq harda işləməlidir? Etiraz edəndə də deyirlər, ərzəni yaz get. Hara gedim? Bu yaşdan sonra nə işlə məşğul olum? O zaman ixtisasım üzrə iş versinlər deyə Qəmər Seyidov bildirib. Ordubad rayon Üstüpü kənd sakini Eldar Kərimov Naxçıvanın icbari tibbi sığorta üzrə Dövlət Agentliyindən şikayətçidir. Bu haqda gündəlik Naxçıvana danışan vətəndaş Bakıda əməliyyat üçün oğluna sığorta göndərişi almaq istəyəndə agentliyin ona cavabının qısa olduğunu bildirib. Biz yalnız Naxçıvandaq. Qeydiyyatda olduğun rayon xəstəxanasına göndəriş verə bilərik. Bakı bizə aid deyil, deyə agentlikdən bildirilib. Ətraflı şikayətçinin öz dilindən dinləyək. Mənim uşağımın gözündə problem var. Mən Naxçıvan Muxtar Respublika Ordubad rayonunda qeydiyyatda dururam. Və uşağı Naxçıvan Muxtar Respublikasında göz həkiminə müraciət elədim, göstərdim. Deməli, gözündə problem olduğu üçün əməliyyatı da Bakıda eləmək mümkün idi. Naxçıvanda əməliyyatı yox idi. Və mən müraciət elədim Bakı şəhərində gözün əməliyyatını elətdirdim. Gözün əməliyyatına hər bir gözə 3500 manat məndən pul tələb olundu. Nəysə, mən bu əməliyyatı elədim. Sonda ikinci təkrar əməliyyat vaxtı mənə dedilər ki, rayondan sığorta gətir, güzəşdə olunsun. Rayona müraciət elədim ki, biz verə bilmərik. Məni göndərdilər Naxçıvan Muxtar Respublika Mərkəzi Uşaq Xəstəxanasına uşaq olduğu üçün. Orada müraciət eləyəndə dedilər ki, biz Bakı şəhərinə sığorta verə bilmirik. Məni göndərdilər Nazirlər Kabinetinin 4-cü mərtəbəsində tibbi sığorta şirkəti var ora. Orada mənə dedilər ki, Bakı şəhərinə biz sığorta verə bilmirik. Mənim də heç bir cürə imkanım yox idi. Maşınımı, malımı, heyvanımı satıb əməliyyat eləmişdim. Təkrar əməliyyat üçün gücüm çatmırdı. Heç cürə imkanım yox idi. Heç yerdə işləmirəm. Mən İrana, Türkiyəyə aparmıram ki, bu əməliyyat eləməyə. Öz mərkəzimizə, paytaxta gətirirəm. Buna heç cürə imkan yaratmırlar. Bu məsələni aydınlaşdırsın, yetkili təşkilatlar öz fikrini bildirsin. Və nə üçün Naxçıvan Muxtar Respublikasında qeydiyyatda olan vətəndaşlara Bakı şəhərində sığorta verilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Havanın temperaturu gecə 10-13, gündüz 14-16 dərəcə, Bakıda gecə 10-12, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 766 mm civə sütununa yüksəlir. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacaq. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Arabir duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 5-10, gündüz 13-17 dərəcə, dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək isti, gündüz 5-8 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.